zihninde oturup cemiyet olarak karar vermeliyim. Ya ağlımızı başımıza alıp bu vəziyyətdən qurtarmaq lazımdır. Onun üçün də necədir? Əhalinin 60-65%-ini qiymətləşdirirsən. Bundan sonra sakit yaşayırsan özün üçün. Ya da ki, elə bax bu, arada dərədə vəziyyət uzun illər davam edəcək. Dəyərli izləyicilər, xoş gördük sizləri. Kanal 13-ün efirində Şam Emindir. Qonağım isə tibb üzrə fəlsəfə doktoru Vasif İsmayıldır. Vasif bəylə bugün dünyada və ölkəmizdə koronavirusa yoluxma hallarının artmasının səbəblərini və bu vəziyyətdən necə çıxmağın mümkünlüyünü müzakirə edəcək. Vasif bəy, xoş gördük sizi. Xoş gördük. Vasif bəy, bu günlərdə artıq yoluxma sayı ölkəmizdə çox kəskin artıbdır. Bugün də bununla bağlı operativ qərargah briefing keçirir. Bu məsələ ciddi şəkildə müzakirə olunur. Baxmayaraq ki, ölkəmizdə 6 milyon insana vaksin vurulubdur, 24% vaksin vurulduğu bildirilir. Ancaq buna nəzərən ölkəmizdə xəstəlik sürətlə yayılır. Yəni, bunun artan xətt üzrə davam etməsinin səbəbləri sizcə nədən qaynaqlanır? 6 milyon doz peyvənd vurulur. Bu ən yaxşı ehtimalla 3 milyon insanın qorunduğunu göstərir. Və siz əhalidə 65%-ni peyvəndləşdirməsəniz, yəni bu Azərbaycan üçün eləyir 12 milyon doz, siz bunu eləməsəniz, epidemiya tüğyan edəcək və indiki vəziyyət də yaranacaq. Onun görə Azərbaycanda ki, indi artan rəqəmlər təəccüblü deyil. Bunun haqqında da mən daha əvvəllər danışanda 4-cü dalğanın, ki Azərbaycan üçün 4-cü dalğadır, Avropa üçün 3-cü dalğadır. 4-cü dalğanın Azərbaycanda 3-cüdən daha şiddətli keçəcəyini onsuz da proqnozlaşdırmışdım. Bunu da anlamaq üçün çox dərinə getmək lazımdır. Hesab kitab bunu söyləyirdi. Çünki peyvəndlənmə 65%-in altındadır. Bu deməkdir ki, epidemiya davam edəcək, kəsilməyəcək. Amma indi artan rəqəmlər gedir. Gerçi biz qonşularımızdan daha yaxşı vəziyyətdəyik. Gürcüstan, İran, Türkiyə, Rusiya onlardan daha yaxşı vəziyyətdəyik. Niyə görə? Məsələn, Gürcüstanda bu deyək gündəlik yoluxma Azərbaycandan da çoxdur. Onda nəzər almalıdır ki, Gürcüstan əhalisi 4 milyonun ətrafındadır. Yəni bizdən kifayət qədər aşağıdır, amma rəqəmlər bizdən də çoxdur. Bu da ondan qaynaqlanır ki, Gürcüstanda peyvənd olunan əhali nisbəti bizimkindən də azdır. Rusiyada da çox azdır, İranda praktik olaraq yox kimi bir şeydir. Buna görə orada davam edir. Amma Avropa ölkələrinə baxanda, məsələn, bizdə 10 milyonu, faktik Azərbaycanın 7-8 milyon insan yaşayır deyə bilərik də. Almaniyanın əhalisi isə 80 milyondan çoxdur. Bugün Almaniyada gündəlik ölüm sayısı 1-2-3-dür. Amma Vasif bəy, keçən il bilirsiniz ki, vaksinləşmə sıfır səviyyədə idi, düzdür qapanma oldu, yoluxma kəskin artsa da sonradan qapanmadan sonra xeyli aşağı düşdü, yumşaldı. Yəni, vaksin vurulmadığı halda yoluxma aşağı düşmüşdü. Çünki qapanma olmuşdu. İndi qapanma yoxdur. Hətta kişədə maska taxmaq məcburiyyəti belə yoxdur. İndi çağlandı. Başa düşürsünüz, yəni virusun qabağını almağın ən yaxşı yolu, cəmaatı evinə 2 həftə bağlayırsan və sistem epidemiya qutarır. Çin elə elədi. Çin nə elədi? Çin baxdı ki, bir yerdə mikrob çıxdı, o şəhəri bağladı tamamilə. Amma üzr istəyirəm, biz 2 həftə yox, aylarla evə məhkum olduq. O zaman niyə tamamilə çəkilmədi ölkədən bu pandemiya? Bizim 2 həftə evə həbs eləmədilər ki. Müəyyən yerlərə getmək icazəsi verdilər. Marketlər açıq idi, elə deyil mi? Bəli. Çində marketləri də bağladılar. Adamlar öz evlərinin kandarından kənara çıxanlarında, xüsusi ordu birlikləri onlara su və yemək daşıyırdı. Və ondan sonra onlar bunun öhdəsindən gəldilər və Çində epidemiyanı tam nəzarət altına helə ala bildilər. Sonra da peyvəndlənmə ilə. Yəni, keçən il yoluxma sayısı artırdı və sonradan da düşüş bu qapanma nəticəsində oldu, evdə qal kampaniyası nəticəsində. Amma biz indi evdə qal kampaniyası keçirmirik və keçirmək də niyyətində deyilik. Çünki əhalinin müəyyən hissəsi, hardasa 20-24% artıq peyvənd olunub. Bu rəqəmi biz biraz da artırsaq, 60%-ə yaxınlaşdırsaq, bitdi Azərbaycanda. Hər tərəf açılır, hər kəs də sərbəst gəzib dolaşa biləcək. Siz fikirlərinizdən aydın olur ki, vaksin vurdurmağın çox ciddi tərəfdarsınız. Ancaq insanlarda vaksinin vurulmasına qarşı bir şübhə var. Mən elə bugün bir məlumatı doxudum ki, Təhsil Nazirliyinin məlumatına görə 41 mindən çox təhsil işçisi
vaksin vurdurmamakla bağlı bir araç təqdim edilir ki, yəni bu vaksin vurdurmasınlar bunlar. Bu maraqlıdır. İnsanlar, hətta təhsil işçiləri vaksin vurdurmaq istəmirsə, bu halda necə bu vəziyyəti tənzimləmək olacaq? O zaman tənzimləyə bilməyəcək. O zaman tənzimləyə bilməyəcək. Peyvənd vurdurmaq istəmirsinizsə, epidemiyanın qabağını ala bilməyəcək, o zaman məktəblər də açıla bilməyəcək, təhsil işçiləri repetitorluq işini də görə bilməyəcək. Bax, bu şəkildə gedəcəyik. İndi oturub cəmiyyət olaraq qərar verməliyik. Ya ağlımızı başımıza alıb bu vəziyyətdən qurtarmaq lazımdır. Onun üçün də necədir? Əhalinin 60-65%-ini peyvəndləşdirirsən, bunu sonra sakit yaşayırsan özün üçün. Ya da ki, elə bax bu, arada dərədə vəziyyət uzun illər davam edəcək. Amma vaksinlərin keyfiyyətinlə bağlı insanlarda bir şübhə var ki, bu ölüm hallarına səbəb ola bilir. Buna görə insanlar vaksin vurdurmaq istəmir. Bax, sizin necə sözünüz? Vaksinlərin keyfiyyəti, Azərbaycanda vurulan vaksinlər keyfiyyətlidir mi yəni? Azərbaycanda 6 milyon peyvənd vurulub. Bir dənə ölüm hala işlisiniz mi? Haradan çıxardınlar bu sözləri? Sosial şəbəkələrdə kifayət qədər bu məlumatlar var. 6 milyon insan vurulub. Peyvənddən ötürü hansı bir insanın burnu qanı? Heç kəs. Amma mən şəxsən öz ətrafımda olan bir nəfərin onunla əlaqədar öldüyünü, onun ailə üzvlərinin dediyini işitmişəm ki, peyvənd vurulandan 10-15 gün sonra atamın vəziyyəti pisləşdi, ondan sonra... Nəyə oldu? Öldü. Yox, nəyə oldu, pisləşdi, nəyə? Məsələn, üzr istəyirəm, peyvənd vurdu və məndə infarkt oldu. Bu mümkün deyil. Bunun infarkt, adamı infarkt olub yəni. Peyvənd vurulsaydı olmayacaqdı, olacaqdı, vurulmasaydı olacaqdı. Bizi bu kimi şeyləri onun arxasında yazmaq olmaq. Arada səbəb-nəticə əlaqəsini çıxartmaq lazımdır. Bir adama peyvənd vurulandan sonra onda çıxa biləcək təsadlar əvvəlcədən bilinir. Bizi nəyə oxşuyur bu? Bir adama peyvənd vurursan, keçib çıxır, çöldə onun maşın vurdu. İndi bunun maşın vurmağa peyvəndlə əlaqəsi var? Yox. Yəni, bizsiz 6 milyon insana peyvənd vursanız, əlbəttə ki, kiminsə təsadüfən başda nəyisə gələ bilər, amma bu peyvənddən ötürü mü oldu? Bax, o sual bilmək lazımdır. Bir iki məsələn, mən öz adıma söyləyirəm, mən özüm və ailə üzvlərim peyvənd oldu. Yəni, mən üzr istəyirəm, ya o zaman, ya mən əfələm, ya axmağam, ya da ki, Mən özüm də üzr istəyirəm, peyvənd olmuşam iki dəfə, yəni elə bir problem yaşamamışam. Bəli, tamamilə doğru. Yəni, insanlar bəhanə axtarırlar. Bəhanə axtarırlar, amma ortaya fakt qoymurlar. Məsələn, bugünlər operativ qərargah bir şey daha açıqladı. Mənə bu çox vacib idi. Yoluxanların arasında peyvənd olunmuşların faizi 0.16%-dir. Bəli, bayaq mən də izlədim. 0.16% bundan açıq, aydın göstərir, yəni mənzərə. Peyvənd olunan insanlar daha az xəstələnir. Reanimasiya düşmə ehtimalı daha aşağıdır. Hətta bugün deyilənə görə Azərbaycan modul xəstəxanaları reanimasiyasında bir dənə də peyvənd olunmuş insan yoxdur. Bəs peyvənd vurulması pandemiyanın qarşısını bu cür alırsa, insanlarımız niyə inanmırlar? Bu təbliğatın düzgün qurulmamasından, yoxsa səhiyyə sistemimizə inamsızlıqdan irəli gəlir? Biraz səhiyyə sistemimizə inamsızlıqdan irəli gəlir doğrusu. Bir də ki, ümumiyyətlə insanlar skeptiklər, şübhəçidirlər. Bu təkcə Azərbaycana xastır hadisə deyil, belə çox ağırlı saydığımız Almaniyada, Fransada da peyvənd əleyhinə, COVID pasport əleyhinə 100 minlik mitinqlər olur. Amma bilirsiniz, bu ictimai təhlükəsizlik məsələsidir. Burada insan mənim haqqımdır, mən belə istəyirəm deyə bilməz. Sənin haqqında çox gözəl, özvayd olan məsələlərdir. Amma bu ictimai məsələdir. Əgər sən peyvənd olunmursansa, virusu kiməsə daşıdın, qonşunuz Pakizə xalanı yoluxdurdu və Pakizə xala öldü. Sənə bir şey olmadı, amma Pakizə xala öldü və səndən ki, sən virusdan öldü. Bunun cavabını necə verəcəksin? Başa düşürsünüz, yəni burada egoist davranmaq lazım deyil. Və müəyyən qruplar var ki, o qruplara peyvənd vurmaq olmaz. Və onları da qorumaq lazımdır. Onlar da necə qorunacaq? Peyvənd vurulması mümkün olan insanlara peyvənd vuracaq ki, peyvənd vurulması mümkün olmayan insanların da canını qoruyacaq. Ancaq peyvənd vurulması mümkün olmayan insanlarla bağlı bir aydınlıq gətirilməyibdir. Bəlkə bundan sonra aydınlıq gətiriləcək. Xeyr, avqustun 9-dan etibarən o cür insanların arayışlarının komissiya tərəfindən araşdırılması başlanıb artıq. Və
Və mən də bir neçə nəfərə arayış yazmışam öz xəstələrimə. Kimlərə ki, peyvənd vurulmasının əks göstəriş olduğunu düşünürəm, onlara arayış vermişəm. Hansı xəstələrə əks göstəriş olur? Bizdə, yəni bizim urologiyaya böyrək çatışmazlığı olan insanlara, sonra böyrək köçürmüş və immun terapiya alan insanlara və eləcə də onkoloji xəstəliklərdən kimyoterapiya alan insanlara biz bu arayışı veririk. Amma ümumilikdə bunun müəyyən xəstəliklər siyahısı var, o komissiyanın əlində var. Əgər bir insan özünə peyvənd vurulmasının əks göstəriş olduğunu düşünürsə, arayışını alır, komissiyaya təqdim edir. Komissiya əgər onu təsdiq edərsə, ona peyvənddən azad olma arayışı veriləcək. Vasif bəy, hökumətin qərarında atdığı addımlarda bir qüsur görürəm mən. Məsələn, bugün bir məlumat oxudum ki, Ağdaşda marşrut sürücüləri marşrutda sərnişin sıxlığı olduğuna görə cərimələnib. Ancaq bəs Bakı şəhərində hər gün insanlar ictimai nəqliyyatda bu sıxlığı yaşayır. Avtobuslarda, metroda, yəni istənilən ictimai nəqliyyatda sıxlıqdır. Bəs bu halda Bakı şəhərinin bu təhlükəsizliyi, bu pandemi ilə əlaqədar olması sizcə normaldır mı? Bakıda nəqliyyat sistemində pandemiyaya aid tədbirlər hamısı iflas alındı. Bu qədər bəsitdir və mən artıq 8-9 aydır ki, Bakı Nəqliyyat Agentliyinin nəyəsə düzəldəcəyini, onun ümidimi tam itirmişim. Və ona görə də bu işi qura bilmədik. Modul tutduq, xəstəxanalar yaxşı qurduq, yerlər yaxşı işlədi, amma nəqliyyatda bu məsələni düzəldə bilmədik. Bakıda düzəldə bilmiriksə, Ağdaşda marşrut sürücülərini cərimələmək nə dərəcədə doğrudur? İndi bu biraz administrativ məsələdir. Əlbəttə ki, doğru deyil. Azərbaycan Respublikası deyil, qanun hər yerdə işləməkdədir. Bəli. Yəni, Bakıdakı agentlik güclüdür, sən gedib onu cərimələyənmirsən, Ağdaşda yazıq marşrut sürücüsünü tutursan. Yəni, əlbəttə ki, haqsızlıqdır bu. Yəni, bunun başqa necə şəhərləmək olar ki? Əslində, pandemiya daha çox Bakı şəhərində qorunmalı idi insanlar. Bəli, çünki Bakı şəhərində əhali sıxlığı çoxdur. Əhali sıxlığı çox olan yerlərdə də epidemiya daha şiddətli seyr edir. Ki, biz də bunun şahidi oluruq. Əlbəttə ki, bu məsələdə Bakıda tədbirlər daha ciddi alınmalıdır, amma alınmadı. Bugün operativ qərargahın məlumatına görə artıq sentyabrın 1-dən restoran və kafelərə COVID pasportu olmadan buraxılmayacaq. Operativ qərargahın bu qərarını necə qəbul edirsiniz? Normaldır yoxsa? Tam normal bir qərar olaraq görürüm və şiddətlə dəstəkləyirəm. Yəni, sən peyvənd durdurmaq istəmirsənsə, bu sənin öz haqqındır. Okey, mən sənə başa düşürəm. Amma idman salonuna gedəməyəcəksən, restoranına gedə bilməyəcəksən. Vurdurma özünü, otur evində. Başa düşürsünüz. Yəni, çünki bu ictimai məsələdir. Sən peyvənd durdurma. Mən də peyvənd vurdurum, yanındakı da peyvənd vurdurmasın. Xəstəliyindən ötürüm. Hamımız yığışaq bir dənə kafeyə, mən peyvənd olduğum üçün qoruyum, o yazıq peyvənd olmaq olmazdı, sən də ona yoluqdur və o da ölsün. Onun cavabını kim verəcək? Yer gəlmişkən bir məsələyə də toxunmaq istərdim, Vasif bəy. Bilirik ki, pandemiya dünya iqtisadiyyatına, eləcə də ölkəmizin iqtisadiyyatına ciddi zərbə vurub. Ekspertlərin məlumatına görə artıq pandemiya yayılandan bəri 3 milyard manat bu məsələyə sərf olunubdur. Necə düşünürsünüz, bu xərclənən vəsait düzgün, şəffaf idarə olunurmu? Mən iqtisadçı deyiləm və sözün açıq o pulları. Yəni, həkim sahəsində olan bir adam kimi məlumatlısınız ki, bu sferada nə baş verir? Demək belə söyləyir. Modul tutduq xəstəxanalar tikilib. Təchizat var ora, yəni dərman alıblar. Sistem alıblar. Aparat alıblar. Mən görürəm ki, modul tutduq xəstəxanaları qurublar və təchiz edirlər. Mən bunu görürəm və bunu anlayıram. Amma bu nə qədər şəffaf olub? Bəlkə aparat 100 manat idi, 200 manata alıb deyə yazıblar. Bax, o məsələləri bilmirəm. Ancaq mən görürəm ki, modul tutduq xəstəxana qurulub, təchiz olunub, işləyir. Ancaq onu da qeyd edeyim ki, Azərbaycan hökumətinin bu pandemiyadan qazandığını iddia edənlər var ki, Azərbaycan hökuməti bu pandemiyadan
kazanır. Yani bu iddialar ne derecede doğrudur? İnsanların bu iddiasının bir esası var mı? Hükümet sözsüz ki itirir. Ama müeyyen gruplar ve müeyyen insanlar sözsüz ki kazanır. Örfettir ki bu fırsattır. Mesela Çin bundan kazandı. Azerbaycan'dan kanka, hangi gruplar, hangi marka aileler kazandı? Atletler, tıbbi kurumlar, bunlar kazandı yani. Ve bu da tabiydi yani. Neye ihtiyaç arttıysa, iktisadiyat orada daha çok akıllı değil mi? Elbette ki toyhana şartlı evler sahipleri itirdiler, otel sahipleri itirdiler, turizm obyektleri itirdiler. Kazananlar kim oldu? Tip sistemi, aptekler en çok. Niye? Daha çok derman satıldı. Vasip Bey, bugün baş infeksiyonist Təyyar İvazov açıklayıb ki, tekrar yoluxanların sayı 1%'den azdır. Peyvənd olunanlardan sonra xəstələnərək ölən şəxslər ümumiyyətlə yoxdur. Bax, sizcə bu deyilənlər həqiqəti əks etdirir mi? Belə söyleyeyim, peyvənd olunub, tam peyvənd olunub. Bəli. Daha sonra ağır xəstələn insanlar tanıyırlar. Ve bugün de gözlüyordum ki operatif gerekeceğim ne söyleyecek. Çünkü o mesela ben bu dakika bir dostum tam peyvend oldu ve ağır hastaydı. Reanimasyon düşecek düşmeyecek. Reanimasyon düşmedi. Çok biraz tedbir görecek. Bir günlük tedbir neticesinde adam da artık xeyri düzelme gördü. Biz Sıravac onu hastaneye yatırmışım. Dönemleri biraz yaxşı haber aldık. Bugün daha da yaxşı haber aldık. Mesela normalde bu tür xəstələnmiş insanlar o dərəcədə sürətlə düzəlmirlər. Düz gündəli tam düzəlmir. Və bəli, mən də tam peyvənd olunub, reanimasiyaya düşən və hələ ki ölən insan görməmişim. Bunu görə də o rəqəmləri inanacaq. Bax, bir məsələyə diqqət çəkdim ki, Təhsil Nazirliyinin məlumatına görə 41 minə yaxın təhsil işçisi vaksin vurdurmayıb, vaksinə qarşı əks göstəriş arayışı təqdim edib. Bak, bu halda biz ənənəvi təhsilə necə qayıdacaq? Bu insanlar təhsil ocaqlarına hansı şərtlərlə buraxılacaqlar? Bu administrativ qərar, dələ bunun haqqında qərar verilməyib. Amma əgər belə olarsa, o zaman biz ənənəvi təhsilə keçə bilməyəcəyik. Bu qədər saat etməsin. Operativ qərargahın bu açıqlamalarından sonra məhdudiyyətlər tətbiq olunarsa, bu pandemiyanın qarşısını ala biləcək mi sizcə? Operativ qərargah bugün söylədi ki, məhdudiyyət olmayacaq. Yəni karantin əvvəlki kimi çölə çıxma, filan yerləri bağla, belə söhbətlər olmayacaq. Amma məhdudiyyətlər başqa şəkildə olacaq. Bu da kimlə bağlı olacaq? Peyvənd olunmayan insanlarla bağlı olacaq. Covid pasportu olan insanlar, yəni peyvənd olunmuş, xəstələnib sağalmış insanlar, onlar bu xidmətlərdən istifadə edə biləcəklər. Digərləri isə istifadə edə bilməyəcək. Yəni məhdudiyyətlər onlara tətbiq olunacaq. Amma əvvəlki klassik evdə qal, nə bilim, filan iş yerləri bağlansın, elə artıq məhdudiyyətlər olmayacaq. Sizin ümumiyyətlə prognozlarınız nədən ibarətdir? Bax, nə qədər müddətdən sonra bu hal yumşalmaya doğru gedə bilər? Azərbaycan əhalisinin 65% peyvəndlənməsə, bu hal həmişə davam edəcək. Neçə il? 1 il, 5 il, 10 il, 50 il? Bundan başqa çarə yoxdur. Yəni bu qədər təhlükəlidir. Bəli. Yəni biz bunu haradasa il yarımdan çoxdur. Hələ bunu anlamamışıq. Yəni. Məsələn, Almanya və s. falan tam rahatlayıb. Və sizin də bizim dərdimiz tək sözümüz deyil. Yəni. Azərbaycan 65% əhalini peyvəndləyəcək. Gürcüstan bunu eləməyib. Rusiya bunu eləməyib. İran bunu eləməyib. Nə oldu? Azərbaycan da ada kimi bir yerdə yaşayacaq. Bax, burada. Bəs onda biz tədris olması deyilik ki, onda bu necə həll olunacaq? Dünyanın hamısında 65% əhali peyvənd olunmalıdır. Sadəcə bu dəqiqə hər cəmiyyət öz başının çarəsini bulmağa çalışır. Və bu mərhələdə biz də elə davranmalıyıq. Bu dəqiqə biz Gürcüstanın və Rusiyanın və İranın dərdini çəkməyik. Hələ birinci özümüzü qutaraq, bundan sonra müxtəlif yollarla baxarıq orada niyə peyvənd olunmur, oturub bunların adını danışmaq olar. Azərbaycan belə məsələləri danışmaq üçün kiçik bir ölkədir. Amma biz heç olmasa da kiçik ölkəmizdə öz canımızı qurtaraq, ondan sonra o bizlərin dərdini çəkərkən oturub onları da danışaq. Çox sağ olun Vasif bəy, təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun.